Uşaqlar, bilik yarışmasına hoş geldiniz. Hoş gördük. Yarışmamıza hazırsınız? Bəli. Yaxşı, elə isə başlayaq. Kim deyə bilər? Ən kiçik okean. Eyni anda, eyni anda. Ən böyük göl. Razim cavab verdi. Razim alqışlayaq. Növbəti sualım. Kim deyə bilər? Çay qollarıyla birlikdə nə adlanır? Çay qollarıyla birlikdə çay sistemi adlanır. Yaxşı, uşaqlar, növbəti suala keçdik, həyəcandan bir. Kim deyə bilər? Ən dərin çökəklik hansıdır okeanda? Məhəmməd cavab verdi, alqışlayaq. Növbəti sualım. Kim deyə bilər? Çayın başlanğıcına nə deyirlər? Gülşən cavab verdi, alqışlayaq. Çayın qutaracağı necə adlanır? Eyni anda. Yaxşı. Üzərində torf qatı olan su hövzəsinə adlanır. Bəli, şəhərlər cavab verdi, şəhərlər alqışlayaq. Keçdik növbəti suala. Kim deyə bilər? Əgər lay arası su təziklə yer səthinə çıxarsa... Yox. Lay arası sular təziklə yer səthinə çıxarsa nə adlanır? Bəli, artizan suları. Fərdə alqışlayaq. Keçdik növbəti suala. Çayın qutaracağı necə adlanır? Başlanğıcı yox, qutaracağı. Çayın qutaracağı mənsəb adlanır. Keçdik növbəti suala. Dünyanın ən böyük okeanı? Sakit okean. Sakit okean. Tamam, alışıq ya. Yaxşı. İkinci okean hansıdır? Eyni anda. Aferin ikinizə də. Keçdik növbəti suala. Kim deyə bilər? Dağlardan suyun təbii şəkildə çıxmasına nə deyirlər? Dağlardan suyun təbii şəkildə çıxmasına bulaq deyirlər. Bulaq. Əgər bulaqların tərkibində minerallar, duzlar çox olarsa, bu necə su adlanır? Əgər suyun tərkibində minerallar, duzlar çox olarsa, mineral su adlanır. Yaxşı uşaqlar, kim deyə bilər? Ən kiçik okean hansıdır? Şimal buzlu okean. Şimal buzlu okean. Bunlarla təbrik edirik. Keçdik növbəti suala. Uşaqlar, kim deyə bilər günəşə ən yaxın planet hansıdır? Merkür. Eyni anda, afərin. Qırmızı planet hansıdır? Mars. Razim qalib gəldi, Razim alqışlayırıq. Keçdik növbəti suala. Kim deyə bilər ən duzlu göl hansıdır? Ən duzlu göl Ölü Dənizi idi. Ən böyük göl hansıdır? Xəzər. Xəzər. Şəhla qalib gəldi. Keçdik növbəti suala. Razim, sən sağa keç. Razim, sən mən sağıma keç. Ay, sağ ol. Yaxşı, kim deyə bilər? Uşaqlar, suala diqqətlə qulasın Milana. Kim deyə bilər? Üzərində torf qatı olan sövzəsi. Bəli, Fərid qalib gəldi. Aferin. Keçdik, 4 nəfərimiz qaldı. Diqqət, sual. Diqqət, sual. Kim deyə bilər? Yuxarı gölü hansı materikdədir? Amerika. Eyni anda. Yaxşı, bəs kim deyə bilər? Azərbaycanın ən uzun çayı? Kür çayı. Kürü kim dedi? Razim dedi, alışlar. Yaxşı, gəldik. Kimlər qaldı? 2 nəfər, 3 nəfərimiz qaldı. Keçdik növbəti sualımıza. Uşaqlar, diqqətli olun. Kim deyə bilər? Tufan gölü hansı mənşəldir? Bəli, Fərid qalib gəldi. Fərid, afərin. Şəhla 3-cü yerə çıxdı, onu alqışlayaq. Və son 2 şagirdin finalçıları. Diqqət, final sualı. Final sualı. Geniş çay dərəsi nə adlanır? Çay yatağı. Geniş çay dərəsi. Geniş çay dərəsi vadi adlanırdı. Vadi. Keçdik növbəti suala. Azərbaycanda uçqun bət mənşəli göllər. Xəzər dənizi. Azərbaycanda göl. Eyni anda. Biriniz Maral göl, biriniz Göygöl dediniz. Eyni anda. Keçdik növbəti suala. Uşaqlar, layarası sular təziklə... Yeraltı. Suala qulaq asmadınız. Uduzdurmaq istəmirəm. Keçdik növbəti suala.
Dünyanın ən böyük örtük buzlağı hardadır? Amerika, Alaska, Himalaya. Antarktida cavabı verməliydiniz. Uşaqlar, Grenlandiya və ən böyük Antarktidadadır. Keçdik növbəti suala. Finalçıları düzdürmək mümkün deyil. Keçdik növbəti suala. Uşaqlar, kim deyə bilər? Dünyada ən hündürdə yerləşən göl hansıdır? Tikaka deməliydiniz, deyənmədiniz. Keçdik növbəti suala. Uşaqlar, çay qolları ilə birlikdə nə adlanır? Fərid qalib gəldi. Alqışlayaq Fəridi. Birinci yer Fərid, ikinci yer Razim, üçüncü yer Şahla. Özünüzü də alqışlayın uşaqlar.